Biz izleyen değerli dostlarımız, sizin her birinizi buralardan salamlayırıq. Bu dəfə buralar verilişi olarak səyahət etdiyimiz məkan, yer Masallı rayonunun Boradiyah qəsəbəsi olacaq. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Səyahət sevən bütün izləyicilərimizi salamlayırıq. Həmkarım düz qeyd elədi, biz Masallının Boradiyah qəsəbəsindəyik. Bu dəfə biz qərar aldıq, düşündük ki, hara səyahət eləyək və fikrimizdən Masallının Boradiyah qəsəbəsi keçdi. Tamaşaçılarımız bizi diqqətlə izləsinlər. Rayon mərkəzindən təxminən 12 kilometr oldu da məncə. 12 kilometr uzaqlıqda yerləşir. Bəli. Bax bu qəsəbə o qədər də uzaq bir yer deyil. Aha. Yol da çox rahatdır. Hər birinizin diqqəti bizdə olsun ki, buraları bizimlə səyahət edəsiniz. Qonaq üçün həmişə qapılarımız açıqdır. Qonaq gələndə öz ürəyimizi vermək istəyirik ki, yəni qonaq buradan gedəndə ikinci dəfə təkrar gəlsin. Ata ocağımdır, ana yuvamdır. Başımın tacıdır Boradigahım. Uman adamların güman yeridir. Çörək ağacıdır Boradigahım. Akıda mənim ikisi vardı, papaq tikdim onun üçün. Dedi, papaq nə gözəl şeymiş. Həm başımı isti saxlayır, həm bir növbəyə duranda mənə hörmət edirlər, həm metroya gələndə, həm durur ayağı mənə hörmət edir. Bu tərəflərə yolunuz düşərsə həqiqətən mütləq buraların mətbəxinin dadına baxmaq lazımdır, yeməklərinin dadına baxmaq lazımdır. İnsanların necə qonaqpərvərdir, necə güləri üzdürsə, elə mətbəxlər də elə zəngindir. Maşallah, çox gözəl əl işləriniz var. Hə? Amma deyirsiniz maraq azalıb. Səbəb nədir marağın azalmasında? Çünki qabaq bütün qızlara cihiz kimi mis qablar verilirdi, amma nəsə indi son illər azalıb. Boradigah qəsəbəsi Masallının mərkəzindən 12 kilometr aralıda yerləşir. Yaşayış məntəqəsi Masallı-Lənkəran magistral yolunun kənarında salınıb. Ərazisi 19 min hektar, əhalisi isə 12 min nəfərdir. Masallının Bədalan və Türkoba kəndləri ilə qonşudur. Tərkibinə iki kənd, Mollaoba və Babasir daxildir. Boradigah çayı qəsəbənin içindən keçir. Buraların tarixindən xəbər verən tikillərindən biri də qədim hamamdır. Boradigahın mərkəzində yerləşən hamam 1920-ci ildə çiy kərpicdən tikilib. Boradigahda məni ilk qarşılayan qəsəbə nümayəndəsinin müavini İlham Nəsirov oldu. Həm söhbətim yaşayış məntəqəsinin tarixi haqda mənə müəyyən məlumatlar verdi. Boradigah qəsəbəsi rayonda ən birinci qəsəbədir, tanınmış qəsəbələrdən biridir. Nəki rayonda, Azərbaycanda tanınmış qəsəbədir. Qəsəbəmizdə 3 orta məktəb, 1 natamam orta məktəb var, xəstəxanamız var, qəsəbə xəstəxanası var. Qəsəbədə 1 kilometr yarım kənarda həkim məntəqəsi var, sonra idman kompleksi var qəsəbənin. Hardasa bir 400 ilə yaxındır ki, bu yaşayış var bu qəsəbədə. Boradigah qəsəbəsi daha çox nə ilə tanınır? Yəni, Boradigah deyəndə ən birinci ağla nə gəlir bu maraqlıdır? Boradigah bizim insanlarımız iki yolu seçirlər. Həm savad, yəni bizim Boradigahdan çoxlu alimlərimiz, şairlərimiz, bəli, çoxlu ziyalılarımız var, çoxlu ziyalılarımız. Bəlkə də heç belə bir qəsəbə, ikinci qəsəbə mən tanımaram ki, inanmaram ki, belə bir qəsəbə olsun. Qəsəbə sakinləri deyir ki, Boradigah toponimi haqqında müxtəlif fərziyyələr söylənilir. Onlardan ən çox yayılanı isə budur. Boradigah, Boradigah, yəni bura kənd yeridir. İlham müəllim həm də onu vurğuladı ki, Boradigah keçmişdə ticarət, sənətkarlıq məntəqəsi kimi tanınıb. Elə o vaxtdan qəsəbə qonaq qaralı olub. Qonaq üçün həmişə qapılarımız açıqdır. Qonaq gələndə öz ürəyimizi vermək istəyirik ki, yəni qonaq buradan gedəndə ikinci dəfə təkrar gəlsin.
demesin ki, mən bir de buraya geldim, ikinci de buraya gelmem. Her yerde olduğu kimi sizler de qonağı yaxşı qarşılayırlar. Qonağı sevirlər. Qonaq için kapılarımız həmişə açıldı. Belə, dəyərli izləyicilərimiz, buraların çox maraqlı bir insanı ilə sizi tanış eləyəcəm. Özüm də ilk dəfədir tanış olacağım. Bu insan Nur Məmməd ağadır, şairdir və eyni zamanda da buraların ziyalısıdır. Xoş gördük sizi, müəllim. Necəsiz, nə var, nə yox? Sağ ol. İşləriniz necədir? İşlər də yaxşıdır. Bax, buralar veriliş olaraq ilk dəfədir gəlmişik buralara. Səyahət eləyirik, gəzirik, dolaşırıq. Və mənə dedilər ki, buraların sakinləri, buraların ziyalısı, şairi, tanınan insanı Nur Məmməd ağadır. Birinci gedin, onu tapın. Biz de bak, o məqsədindən gəldik sizi tapaq. Necədir vəziyyət? Nə yazırsınız? Nədən yazırsınız? Əvvəla sizi salamlayıram. Çox sağ olun. Hoş gəlmişsiniz. Canım bölgəsi bilirsiniz ki, qonaqpərvər bölgədir. Həmsöhbətim Azərbaycan Yazıçılar Birliyinin üzvü. Boradiyah qəsəbəsi 2 saylı tam orta məktəbin direktorudur. Nur Məmməd müəllimi yaxından tanımaq üçün gəlin onun özünü dinləyək. İlk kitabım 2006-cı ildə Anamın Əlləri kitabı çapdan çıxıb. Hə. Bizim Türk dünyasının böyük oğlu Bəxtiyar Vahabzadə mənim yaradıcılığıma uğurlu yolu yazıb. Yəni, yaxşı, nə yaxşı. Bu yolda Bəxtiyar Vahabzadə mənə elə bir şey yolu, işıq salıb, dəstək olub. Ondan sonra kitablarım çap olundu, mətbuatda, dövrün mətbuatda çap olunmuşam. İndi də yaradıcılığımı davam elətdirirəm. Yaxşı. Bir də ki, mənim yazdığım qəzəllər, toy haqqında yazdığım şeirlərdə müğənnilər tərəfindən məclislərdə oxunur, elşənliklərində. Hə, yəni o yazdığınız sözlərə musiqilər bəstələnir. Bəstələnib və muğam üstündə qəzəllər də oxunur. Nə yaxşı, nə yaxşı. Siz kifayət qədər onda yaradıcılığı zəngin olan bir insansınız. Şair deyir ki, Boradigahda yaşayasan və buralar haqda heç nə qələmə almayasan, bu günah olar. Nur Məmməd müəllim yaşadığı qəsəbə haqqında nəinki şeir, hətta kitab yazıb. Boradigahın tarixi haqqında da ilk dəfə mən Boradigahın mənim kitabını yazmışam. O kitab burada var? O kitab buradadır. 97-ci ildə çap olunub, Elm və Həyat Nəşriyyatında. Hə. Boradigahın tarixi, keçmişi, etnografiyası, adının mənşəyi, və Boradiyan tanınmış adamları haqqında həmin kitabda məlumat verilir. Bu kitabda məlumat verilir. Bəli, bu kitabda məlumat verilir. Buralar haqqında bir şeir falan yazmısınız mı? Boradiyahım haqqında Boradiyahım şeirində yazmışam. Yəni, nə yaxşı. Kitabda yazmışam, şeir də yazmışam. Şeir də yazmışsınız. Bir parça şeir ala bilərik sizdə, hə? Mümkün olar mı? Buyurun, onda söz sizdədir. Ata ocağımdır, ana yuvamdır. Başımın tacıdır Boradiyahım. Uman adamların cuman yeridir, çörək ağacıdır, Boradigahım. Əlsiz ayaqsıza arxa həyandı, iman işığı ilə nura boyandı. Əli Qurandadır, əli Qurandı, axunddur, hacıdır, Boradigahım. Sorağı o taydan, bu taydan gələr. Yaponu dolaşıb Kitaydan gələr. Gah da Ərdəbildən, Dubaydan gələr. Bəzirgan tacirdir, Boradigahım. Nur Məmməd müəllim mənbəyini Talış dağlarından götürən və qəsəbənin mərkəzindən keçən Boradigah çayı haqqında maraqlı bir hekayəni də bizə danışdı. Bir də yaradıcı insanlar ümumiyyətlə, yəni yaradıcılığında xüsus olaraq da öz yaşadığı məkana, doğma diyarına daha çox sözlər yazır. Bu ondan irəli gəlirmi ki, həqiqətən bir yerin təbiəti o qədər məsələn zəngin olmalıdır ki, orada yaşayıb yaradan yaradıcı şəxs, yəni ondan ilhamlanmalıdır. Məsələn, sizdə mən bayaqları gəzəndə orada qəsəbəni gəzdim. Qəsəbədən Boradigah çayı keçir, düzdürmü? Qəsəbənin tam mərkəzi hissəsindən keçir də, demək ki. O da ayrı bir gözəllik atır sizin qəsəbəyə. Bu, təbiətin verdiyi paydır bu çayın özü. Hə. Özü də bir gözəllikdir. Qəznoba kəndi ilə Boradigah arasında bu çayın hardan axması məsələsi gündəmə gəlir və mübahisə yaradır ki, Qəznobalılar deyirlər ki, bizim tərəfdən axmalıdır. Boradigahlılar deyir ki, bizim tərəfdən axmalıdır. Belə bir şərt kəsirlər. Bu bir həm əfsanədir, həm də hardasa həqiqətə bənzər bir əfsanədir. Burada belə bir şərt kəsirlər ki, bir uzu iti bizdə paya deyirlər də. Onlar deyir, kim fədakarlıq eləsə, özünü bu payaya atsa, yəni qəhrəmanlıq eləsə, çay onun tərəfindən axmalıdır. O tərəfdən bazı cürət eləyən olmur, bizim kətdən Kulakələ adlı biri olur. Onun da mənası böyük öküz mənasındadır. Kulakala adlı bir adam özünü həmin fədakarlıq edib payanın üstünə atır və ondan sonra çay Boradigahdan axmağa başlayır. Bu ərazidən keçir. Bu ərazidən. Yəni bu çayın axmağı haradasa fədakarlıq istəyib.
özünü qurban istəyib. Qurban verən olub, bundan sonra bu, onun deməli qurban verdiyinə görə də çay boradigahdan axıb. Səyahət elədiyim Boradigah qəsəbəsində, elə demək olar ki, qəsəbənin tam mərkəzi hissəsində Boradigah qəsəbə sənətkarlıq evi yerləşir. Və mən də təbii ki, qəsəbəyə gəlmişkən istədim ki, elə buraların istedadlı, bacarıqlı insanları ilə tanış olum. Qəsəbə sakinlərinin dediyinə görə, qəsəbədə nə qədər ki istedadlı, bacarıqlı insanlar var, onlar hamısı gün ərzində elə bura toplaşır, bu sənətkarlıq evinə toplaşır. Ona görə də mən də qəsəbəyə gəlmişkən istədim ki, daxil olum içəri və onların istedadı ilə, bacarığı ilə həm özüm tanış olum, həm də ki siz tamaşaçılarımızı tanış edim. Hər halda maraqlıdır ki, bizi içəridə kimlər qarşılayacaq. Sənətkarlıq evinin direktoru Xalid Hümmətoğlu deyir ki, burada dərnəklər 2010-cu ildən fəaliyyət göstərir. Nəinki qəsəbə, hətta yaxın kəndlərdən də bu dərnəklərə yazılanlar çoxdur. 2010-cu ildən mən fəaliyyət göstərirəm direktor kimi. Aha. Və dərnəklər də həmən ildən qurulub. Əlbəttə, klubun yaranma tarixi dəqiq bir tarixi mən bilmirəm bizdən əvvələ. 2010-cu ildən əvvəl 2010-cu ildən əvvəl klub kimi fəaliyyət göstərib, sonra 2005-2006-cı illərdə rəhmətli atam bələdiyyənin sədri olan dövrlərdə buranın təməlini qoydu, təzədən yenidən qurulma işləri görüldü burada. Və sonradan 2010-cu ildə mən universiteti bitirəndən sonra bura direktor təyin olundum və o vaxtdan da dərnəklər qurulub burada. Neçə dərnək var? Hal-hazırda bizdə 5 dərnək fəaliyyət göstərir. Rəqs dərnəyidir, tar dərnəyidir, piyano dərnəyidir, xanəndəli dərnəyidir, bir də nağara dərnəyi. Zərb alətləri. Əlbəttə bu günləri eləsin gərçimiz rəqs gününə, rəqsin dərnək gününə qismət oldu. Maraq göstərənlər arasında oğlanlar üstünlüyü təşkil edir. Dərnəklərə yazılmaq istəyənlər üçün isə yaş məhdudiyyəti qoyulmur. Bu dərnəklərin quruculuğunda əlbəttə biz yaş məhdudiyyəti qoymadıq. Çünki öyrənməyin yaşı olmaz əlbəttə ki. Ona görə də amma sırf rəqs dərnəyində az yaşlı uşaqlar təşkil edir bizdə. Bir də ki, il ərzində burada Respublika günüdür, bayraq günüdür, ulu elmlərə aid günlərdə, yəni böyük tədbirlərimiz keçirilir, burada Respublika səviyyəsində tədbirlər keçirir. Yəni əlimizdən gələni eləyirik ki, həm uşaqlar bir məşğuliyyətlə məşğul olsunlar, boş vaxtlarında gedib hansısa bir başqa işlər görməsinlər, gəlsinlər, bir sənətə yaxşı dəyərləndirsinlər, bir sənətə sahib ola bilsinlər. Bizim dərimizdən bu gəlir, bunu eləyirik. Biz əgər məşq prosesindən gəlib çıxmışıqsa, bəlkə nəsə bizim üçün... Əlbəttə, inşallah şey, gözəl bir rəqs eləyərlər, biz də izləyərik. Olar mı? Buyurun. Və sənətkarlıq evində muğam və tar dərnəkləri var. Dərslər həftədə 2 dəfə keçirilir.
Bu da bizim xanəndəlik dərnəyimizdir. Yorulmayasınız. Sağ olun. Çox sağ olun. Abbasov Mahmud müəllim və Bayramov Nurlan müəllim tarda şahid edirlər. Tarda xanəndəlik. Muğam dərslərini tədris edən Mahmud müəllim deyir ki, əsas məqsədimiz milli musiqimizi təbliğ etmək, onu gənclərə öyrətməkdir. Hanı o, əhdə vəfa eylədiyi günlərimiz. Salam əleyküm. Usta gəlmək ola? Bəli, gəlmək. Necəsiz? Sağ olun. Yorulmayasınız? Sağ olun. Nə gözəl əl işlərdir bunlar. Xoş gördük Xoş sizi. Gəlmiş. Adım Şaiqdir. Nafiyyə. Sizin də adınız? Talih. Düzdür mü? Dədədən, babadan məndə olan məlumatı görüb bu işlə məşğulsunuz. Miskərlik sənəti, bugün də bu sənəti siz yaşadırsınız. Bir neçə dəqiqəlik vaxtınızı alacaqsınız, olarmı? Bax, buraları səyahət edirik, gəzirik, dolaşırıq. Qabağımıza nə maraqlı insan çıxırsa, nə maraqlı məkan çıxırsa çəkib tamaşaçılarımıza təqdim edirik. 49 yaşlı Talih dayı qədim el sənətini yaşadan azsaylı sənətkarlarındandır. Miskəri ilə məşğul olan Boradigah sakini deyir ki, əvvəllər bu işə maraq çox idi. Amma hər şey müasirləşdikcə, miskərlik məmulatlarına da tələbat azalır. Maşallah, çox gözəl əl işləriniz var. Bəli, sağ olun. Amma deyirsiniz, maraq azalıb. Səbəb nədir marağın azalmasında? Çünki qabaq bütün qızlara cihiz kimi miskabları verilirdi. Amma nəsə indi son illər azalıb. Amma bu ildən demə ola bilər, yenə xalq başa düşür ki, mis-misdir də, misi... Misin həmişə qiyməti olur. Bəli, misin həmdə ki, xorayları daha dadlı olur, mis qazanda bir şey. Daha keyfiyyətli və daha dadlı olur da. Bəli. Əvvəllər babanız məşğul olub? Atam 67-ci ildə burada məşğul olub, bəli. Hə, atanız bu yerdə məşğul olub, belə. Ondan sonra siz götürmüşsünüz bu emalatxananı. Sənətkar deyir ki, qəsəbəyə gələn turistlər əl işləri ilə çox maraqlanır. Elə bunu nəzərə alaraq, əl işlərinin üzərinə cənub regionuna xas elementlər, naxışlar həkk edir. Dəmirlərin üzərində, belə deyək, mis metalın üzərində xüsusi naxışlar, xüsusi şəkillər çəkirsiniz. Bəli. Bu elə bir sənət əsərləridir, bir növ. Bəli. Düzdürmü? Mən... Təkcə məişətdə istifadə olan əşyalar deyil, həm də bəzi əşyalar. Suvenir kimi. Rayona gələn qonaqları bu bizim zonanın simvollarıdır, sınavlarımız, Cənub zonası, bəli. Çörəyi də məşhurdur, çayı da məşhurdur. Bir də limon ağacıdır. Bir də bəli. Bu da dağlarımız, meşələrimizdir. Nə gözəl, bu da Talış dağlarıdır, yəqin, hə? Bazardığımız qədər. Çox gözəl. Sənət əsərlərinin dəyəri yüksəkdir. Onları hər hansı məbləğə qiymətləndirmək çətindir. Amma miskər bu əl işlərini satış məqsədi ilə hazırlayır. Görəsən, bəs qiymətləri neçəyədir? Mənə də maraqlı olduğu üçün ustaya sual verdim. Neçə satırsınız, ay sənətkar, sizin deyilsə? Qiyməti maraqlı gəlir bizə. Balacaları haradasa 40 manat, 50 manat. 40 manata. 100 manat, 80 manat. Bundakı ən çox rayona gələn qonaqlara... Turistlər, qonaqlar, bəli, yəni diqqətlərini onlar, cəlb etdiyi üçün... Bəli, onlar. Düzdür mü? Bəli. Yəni öncədən sifariş verilir, yoxsa elə sadəcə hazır olan... Yox, sifariş də verilir. Əsərlər götürülür. Vaxt olanda özüm də hazırlayıb qoyuram. Biraz ağırdır. Bəli, heləsi var ağırdır. Hə, çox ağırdır. Bunun üzərində naxışları, yəni neçə müddətə hazır edirsiniz? Təxminən nə qədər çəkir? Onu əsasən belələrin bir günü, amma bunu isə 4-5 günü. Yəni bunu qədim mezimiz üçün, bax burada hamısı bücdərdir. 12 bücdür. Hə, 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 bax burada. Hamısı, bax, bücdərdir. Çox maraq. Evdə yəqin sizdə mis bol olar. Qabaq boludur, indi yox. İndi, yəni, indi azalıb biraz, bəli, hə? İndi özümüz də alırıq, istifadə edirik. Bu xam materialı haradan alırsınız? Xam materialı... Buralarda var? Yox, buralarda yoxdur, Bakıdan gətirdirir. Şəhərdən gətirdirirsiniz, düzdür mü? Bəli. Mən istəyirəm sizi işinizdən ayırmayım, həm işləyəsiniz, həm də biraz söhbət eləyəcək sizlə. Buyurun, rahat əyləşin. Burada mən də özümə bir yer taparam da, icazə verirsə yəqin. Hə, hə, burada var. Əyləşin, əyləşin, rahat olun. Bunu da görsün. Bu da bizim kəndin simvolu kimi bunu yaratmışam. Hə, Boradigah. Bəli, Boradigah. Bax, bunu görməmişdim. Məscidimizdir bizim. Hə, hə.
Bu da bizim körpümüz. Körpüdür, Boradigah çayı geçir. Bəli. Var bu dəqiqə hazırda maraqlanan, ümumiyyətlə maraqlı olan insanlar ki, yox, bu sənəti öyrənsinlər sizlə? Yox, hələ ki heç kim yoxdur. Olan da bir gün, üçün, beş gün. Bəlkə elə bilirlər ki, sənətkar qısqancdır, öyrətməz. Yox, öyrəcəm. Bir efir vasitəsilə bizi izləyən boradigahlılar, ümumiyyətlə kənar kəndlərdə olan insanlar. Həvəs olanı. Həvəsi olan varsa, maraqı olan varsa gəlsin bax buralarda, Boradigah qəsəbəsində bizim sənətkar Talib ustanı tapsın. Mütləq öyrədəcək sənətkar olaraq. Düzdürmü? Təmənnasız. Bəli, təmənnasız. Qoy sənət yaşasın. Bu sənət yaşamalıdır həqiqətən, bizim qəndim sənət növlərindəndir. Qədimdən buralarda el sənətlərini yaşadan sənətkarlar çox olub. Papaqçı Yaqub dayını qəsəbədə hər kəs tanıyır. Sənətkar 40 ildən çoxdur ki, bu işlə məşğuldur. İlk dəfədir bax sizin qəsəbənizdəyik, ilk dəfədir buralarda. Çox xoşdur, xoş gəlmişsiniz. Dolaşırıq, çox sağ olun. Hı. Və bizə dedilər ki, bizim qəsəbəmizdə bir yaxşı papaqçı var. Bəli. Ona görə gəldi, sizə baş çəkək. 1966-67-ci illərdən məşğul oldum. Sonra biraz keçəndən sonra bir müddət əskər getdim. Əskərdən gələndən sonra institutda girdiyim qiyabi. İnstitutda qutardım. İnstitutda daxil olandan sonra işləyə institutda qutardım. Sonra isə bu məşğulatla məşğul olmuşam sənətlə ta indiyə kimi. Bu papaqçılıq sənəti belə deyək, həvəsdən asılıdır. Əsas həvəsdir. Lüboy sənət, bəli. Sənətkarın pisi yoxdur. Pisi yoxdur sənətin. Sənətin, sənətkarın pisi var, sənətin pisi yoxdur. Amma əsas da sənətdə əsas sənətkar olmaz. Özdə plus, bu sənətin əsas bir yaxşı öyrənmək üçün, bilmək üçün gələr rəssam olur. Rəssamlıq əl qabiliyyətində olur. Nəyə görə? İnsanın simasına yox. İnsanın simasına baxasan, onun üçün papağı tikəsən. Elə adamlar doludur, arıq papağı tikirlər. İnsanın simasına yaraşmalıdır papağı. Həm də plus, bəzi müştərilər də gəlir, bəzi deyir ki, mən heç papağımdan təsəvvür edirəm, təzə qoymaq istəyəm, mən üçün papağı tik. Mən onu özüm məsləhət görürəm, bax sənə bu dəri düşər. Papaqçı deyir ki, 20-30 il əvvəl sifarişlər o qədər çox olurdu ki, dayanmağa vaxt tapa bilmirdik. Bütün il boyu işləyirdi. İndi isə müştərilər azalıb. Bu da onunla əlaqədardır ki, milli papaq geyinənlər azlıq təşkil edir. Papaqçılıq elə bir sənətdir ki, əvvəllər buna daha çox tələb var idi. İndi bir balaca azalıb. Bəli, mən sizə deyim ki, mən yayda da bütün yayı işləyirdim. Yayda isti dərəcə, 40 dərəcə, 50 dərəcə. Sifariş eləyənlər olur hələ. Sifariş olurdu, həm də papaqların üzəltən də olurdu. Yay aylarında, keçmişdə. Təxminən 80-ci, 90-ci illərə kimi. Keçmişdən sonra. Bəli, 90-ci illərə kimi. İndi biraz son vaxtlar biraz azalıb. Ola bilər ki, indi gələcəyi də indi bəlkə də yavaş-yavaş. Müasir papaqlar çoxalıb. O vaxtın gəncləri də belə papaqlar qoyardı, amma indi elə deyil təbii ki, belə papaqları hansı sizin yaşınızda olan insanlar papaq, plus, papağın da çox böyük şərtləri var. Keçmişdə mən işitdiyimə görə Üzeyir Hacıbəyevin dövründə papaq üçün də əlavə bilet alırdılar. Öz üçün, bəli, Milli Elik Məcunun əsərində papaq üçün əlavə bilet, papaq əzilməsin. Keçmişdə həmşə papaq, qiymətli tutub. Qiymətli olub, papaq həmişə qiymətli. Papaq, özdə şəhərdən gələnlər, məsəl üçün, akademiyanın ikisi var deyib, papaq tikdim onun üçün. Dedə, papaq nə gözəl şeymiş. Həm başımı isti saxlayır, həm bir növbəyə duranda mənə hörmət edir, həm metroya gələndə, həm durur ayağa mənə hörmət edir. Və yaxud da bir də avtobusa dəminəndə, həm dururlar ayağa mənə hörmət edirlər. Həqiqətən də papaq tibbi nöqtəyi nəzərdən də gözəl. Başı isti saxlayır, başından olan xırda damarları da istiləşdirir, isti saxlayır. Təxmini keçmiş, mən işitdiyimə görə, keçmişdə belə adamlar deyərdilər ki, fikir ver keçmiş adamlara, elə udar da vurmaz. Udar deyəndə bu təzyiqzad vurmazdılar. Nəyə görə? Papağın xüsusiyyətinə görə. Çünki başı isti saxlayam. Papaqçılığın özünə məxsus sirləri, incəlikləri var. Bu işdə dəqiq ölçü biçmək lazımdır. Baş geyiminin necə alınmasında dəri və parça seçimi xüsusi rol oynayır. Görə bədə dərilər var. Dərilər var, bu antik dillər, bu ağ dəri. Sonra qara dərilər var, bu qara dərilərdir. Son vaxtlar bu dərilərdən alırlar. Bu nə dərisidir? Bu qoyun dərisidir. Qayıt dərilər də Özbəkistandan gəlir. Özbəkistandan bəli. Sifarişlə gətirirsiniz də bunlar. Bəli, sifarişlə indi sifariş yolunda onların da sənətlə məşğul olanlar var da, bu dərilərlə də məşğul dərilər. Bu nədir? Bu da qoyun dərisidir. Bu da elə qoyun dərisidir, eyni dərilərdir.
Əksər müştərilər qoyun dərisindən olan papaqlara üstünlük verir. Baş geyimlərinin qiyməti isə 20.000 manat arası dəyişir. Bunlar norka papaqlardır. Bunu da siz tikmişsiniz? Bəli, bunu mən tikmişəm. Bu norka papaqları keçmişdə bu Rusiyanın dövründə qoyardılar. Bunu da ən yüksək qiyməti alardılar, 1000 manat azada. Sonra bunlar bir dəfəli lağ oldular. Prosesi bir balaca göstərə bilərsiniz? Bunun prosesi necədir? Bunun prosesi dəridir, ortadan kəsirik biz. Asas kont hissəsi isə, kont deyəndə bu deyə, bu hissə ortadan gedir. Belə, dəyərli izləyicilərimiz, fərqli regionların fərqli mətbəxi olduğu kimi bilirsiniz ki, Cənub regionunun da özünə məxsus mətbəxi var və bugün biz Boradigahda qonağıq və mən maraqlandım, araşdırdım, görəsən buralarda ən dadlı, məşhur yeməklər hansılardır. Bugün buraların tanınmış ustası Əbülfət usta bizə bu haqda məlumat verəcək. Bugün bizə nə hazırlayacaqsınız, nə bişirəcəksiniz? Qaşqaldaqdır, çöl quşlarının, çöl quşudur. Çöl quşlarıdır bunlar? Bəli, çöl quşlarıdır, qaşqaldaqdır. Bunlar ləvəngin, boz, soğan. Aha. Düz, İçliyi daha önceden hazırlamışsınız ləvəngisini, düzdür mü? Daha önceden hazırlanıb. Hə. İndi bunu da o... Hə. Və qazanı hazır, başdan hazır. Birazdan da hazır oturub yiyəcək. Ləvəngi Cənub mətbəxinin şah yeməyi sayılır. Masallının Boradigah qəsəbəsində bişirilən ləvəngi isə bir başqadır. Demək, burada ləvəngi adət etdiyimiz kimi balıqdan, toyuqdan yox, qaşqaldaqdan hazırlanır. Mənə maraqlı, ümumiyyətlə, başqa hansı yeməklər hazırlayırsınız? Əziz qonaq gələndə, məclislərdə filan? Bu qaşqaldağı aşın altına üzülür. Xüsusi plov hazırlayırsınız? Suyun altına, qaşın altına üzülür. İstəyən olarsa, mangala işləyir. Aşbaz deyir ki, qaşqaldaq ləvəngisi çox dadlı olur. Hazırlanması da rahatdır. Öncə qaşqaldaq təmizlənir, duzlanır, daha sonra içlik doldurulur. Bu yeməyin bişirilməsinə 1 saat vaxt lazımdır. Bu içliyi nədən hazırlamışdınız? Qoz, soğan, qoz, duz, soğan, istiyor. Duz, istiyor. Sumaq. Sumaq, ət var bunun tərkibində? Xeyr, xeyr, xeyr. Ət yoxdur, amma ətin rəngini alıb elə bil biraz. Yox, turşu ruburdur, nə görə? Hə. Rəngini dəyişirdim. Maşallah, maşallah. Əlinizə qolunuza sağlıq, yorulmayasınız. Çox sağ olun. Dəyərli izləyicilərimiz, bu tərəflərə yolunuz düşərsə, həqiqətən, mütləq buraların mətbəxinin dadına baxmaq lazımdır, yeməklərinin dadına baxmaq lazımdır. İnsanların necə qonaqpərvərdir, necə güləriz-düsə, elə mətbəxlər də elə zəngindir. Bir daha təşəkkürümü bildirirəm, Əbülfət usta. Çox sağ olun, noş olsun. Çox sağ olun. Noş olsun. Bugün biz buralar verilişi olaraq Boradigahlıların qonaq olduq. Bəli, tamaşaçılarımız Masallının Boradigah qəsəbəsində bir səyahət günümüz necə keçdisə, bax, bunun şahidi olduq. Hər halda bu qəsəbəni sizə tanıtdıq, təqdim elədi. Əgər istəsəz, nə vaxtsa yolunuzu buralardan sala bilərsiniz. Belə, növbəti həftə görüşmək ümidi ilə sizdən ayrılırıq. Bizi diqqətlə izləyin ki, məlumatınız olsun, növbəti həftə hara səyahət eləyəcək. Sağ olun, salamat qalın. Hələlik.